Qış ayları olmasına baxmayaraq havaların mülayim keçməsi qar bölgəsinə öz mənfi təsirini göstərməkdədir. Qar şaxta olmadığından ağac qabığında həşəratlar inkişaf edərək çoxalır. Bundan əlavə isti hava ağacları qış yuxusuna getməyə maneidir. Nəticədə istirahət edə bilməyən ağacların yaz fəslində yorulmasına, ziyan verdilər isə qurumasına və məhsuldarlığın azalmasına səbəb olur ki, bu da bağbanları narahat edir. Ümumiyyətlə, yağmursuzluq həmişə bağlara ziyan vurur. Eləcə də bu il uzun aylardır ki, yağış düşmür. Düşməməyinin nəticəsində də qış aylarında ağaclar istər-istəməz zərər vericilərin təsirindən əksəriyyəti məhv olur. Onlarda xəstəliklər yaranır. Havanın quraq keçməsi səbəbindən yaranan fəsadlar meyvə bağlarından da yan keçmir. Artıq ikinci ildir ki, iqlimə uyğun hava şəraitinin olmaması səbəbindən bağlarda ağaclar da ziyan görür. Belə yağıntısız hava şəraitində isə ziyan vericilər sürətlə artır. Ağac qabıqları arasında öz sürfələrini tökən həşəratlar bütün bağ meyvələrinə ziyan vurur. İstənilən halda məhsul qıtlığının qaçılmaz olduğunu deyən fermerlərin əsas məqsədi ağacların qurumamasının qarşısını almaqdır. Tədbirlər görülsə, yəqin ki, qarşısını almaq olar. Məcburuq ki, tədbirlər görək, dərmanlama işləmə aparaq, yaz başlayanda nə cür olacaq onu bilmək olmaz. Belə havanın keçməsi bizi də əlavə xərclərə məcbur eləyir ki, dərmanlama işə aparaq. Bağda kiçik kollu bitkilərimiz var, qarağat meyvəmiz. Bax, onda gənə var, onu da çətinliklə qarşısına alırıq. Elə bil ki, o meyvəni qurudur. Xəstəliyin ən çox şaftalı və ərik ağaclarında, həmçinin qarağat kollarında müşahidə edildiyini söyləyən bağbanlar onunla mübarizə aparsalar da qar və şaxtanın olmasını vacib sayırlar. Quraqlıq üzündən bağlarda yaranan bu problemi müəyyən qədər qarşısını almaq üçün isə mütəxəssislər bu sahədə kifayət qədər təcrübəli olan aqronomlarla işləməyi tövsiyə edir. Bölgədə bir neçə gün az miqdarda yağıntı olsa da bunun təsərrüfata ciddi müsbət təsiri olmadı. Fermerlər və bağ sahibləri isə qarşıdakı günlərdə qarlı və şaxtalı hava şəraitinin olacağına ümid bəsləyirlər.